Drizcə Cərrahiyyə Klinikasından dəvətli tibb üzrə fəlsəfə doktoru, ümumi və kolorektal cərrah Fərvaniya Aydınova parorektal fistulların az invaziv cərrahi üsulla müalicəsi haqqında danışacaq. İnvasiv kardioloq Rəsim Məhramovun təqdimatında həftə içi 5 gün ixtimai kanalda. Bəli, biz başladık proqramımızın ikinci yarım hissəsinə və fərqli, tamamilə fərqli bir mövzulay davam edəcəyik. Əlbəttə bu da çox maraqlıdır. Çünki burada deyəcəklərimiz var. Ərıca dəyərli xanımlar, ekranlarınızı yaxınələşdirin çünki bugünkü mövzumuzda elə bir mövzudur ki, bax bu mövzu ilə bağlı zamanında bütün cərrahlar bilirsiniz, cərah deyəndə insan ağlına birinci kişi, mənim həm cinslərim onlar gəlirdi və xanım düşünürdü ki, məndə bax məsələn, prorektal fistul olarsa ki, bu arada onu öyrənəcək nədir prorektal fistul? O xəstəlikdir ki, utanırsınız müraciət etməyə. Mən necə gedim o cərrahə müraciət edim və s. ayərlər, həyat yoldaşı deyirdi ki, yox, olmaz. Amma həkim biz xanımdır. Bu bir üstünlük. 2-ci Məsələ ondan ibarətdir ki, 8 martla da bağlı bir, əlbəttə, qarşımızdan Beynəlxalq Qadınlar Günü gəlir. Onunla bağlı söyləyəcəyimiz, vurğulayacağımız bir kampaniya var. Diqqətli olaq. Studiyamızın qonağı Azərbaycan Tibb Universitetinin Tədris Cariyyə Klinikasında həm həkimdir, çalışır, həm eyni zamanda Tibb Universitetinin müəllimidir. Davinci hospitalda da fəaliyyət göstərir. Burada onu da söyləyəcəm. Çünki məsələ Davinci hospitalda təşkil olunan 8 mart adınlar günü münasibəti ilə bu kampaniya. Cerraq koloproktoloq Pərvane xanım Aydınova. Hoş gəlmisiniz. Hoş gəltdik. Necəsiniz? Çox sağ olun. Siz yaxşı olasınız. Bu arada biz elə bir söz dedik ki pararektal fistuldan dedik danışacağıq. Adı tamamilə bir terminologiyadır, amma bunu gəlin aydınlaşdıraq, nədir pararektal fistul? Pararektal fistul ümumiyyətlə, yəni anorektal bölgənin infeksiyaları qarşımıza iki cür çıxır. Kəskin absess formasında perianal bölgədə ağrılı şişkinliyin əmələ gəlməsi. Bu şişkinliyin ya cərrahiyyədə spontan, yəni öz-özünə drenaj olmasından sonra formalaşan bir xəstəlikdir. Perianal fistul normalda olmaması gərək olmayan bir anormal kanaldır. Düz bağırsaqla perianal bölgənin dərisinə açılan bir kanaldır. Deməli xəstələr həkimə müraciət edərkən perianal bölgədə olan həmin xarici dəlik və ya dəliklərdən, dəlik 1 və ya bir neçədən ola bilər ki, bunlardan irinli ifrazatın gəlməsi, həmin nahiyədə axıntının olması hesabına qaşıntının olması, dəri ətrafı qaşınmanın hesabına isə dərilərdə sətkilər, ekzemaların, bəzən də dəri çatlarının əmələ gəlməsi ilə Hı -hı. müraciət edirlər. Perianal fistullar Perianal bu arada anal ətrafı. Düz bağırsaq ətrafı, bəli. Firməkdir. Anal kanal ətrafı. Ətrafı, aha. Bəli, hə. Anal kanal ətraf. Demək, e, perianal fistullar adətən e, birinciliyi qarşımıza çıxır. Yəni e, klinikada rast gəlinən xəstələrin əksəriyyətində 90%-də birinci yel olur. Birincilik o deməkdir ki, düz bağırsağımızda normalda mövcud olan kriklərin kript zədələnməsindən əmələ gələn birinci yel fistulları kripto kandulyar mənşəli pararektal fistullar deyilir və bir də var ikinci yel pararektal fistullar. Bunların isə mənşəyində, etiologiyasında yoğun bağırsaqdan digər bölgələrin xəstəlikləri yatır. Hı -hı. Bunlara misal olaraq iltahib bağırsak xəstəliklərindən kron xəstəliyini göstərə bilərik. qeyri-spesifik pulsativ kolite deyilir, qeyri-psixorali koliti. Sonra verəm xəstəliyinə bağlı olaraq qarşımıza çıxa bilər sifilis xəstəliyinə, qıç xəstəliyinə bağlı yanaşı olaraq radio-kimioterapiya almış xəstələrdə də rast gəlmək olur kolektal fistullar. Ona görə də belə müraciət fistul xəstəliyinə bağlı müraciət edən 70 xəstələrin diferensial diaqnostikası aparılması, yəni düzgün diaqnostikanın aparılması və əs, ə, əsaslı müalicənin aparılması üçün fistulun birincili və ya ikincili olmasını ayırdlaşdırmaq lazımdır. Hı -hı. Daha çox kişilərdə rast gəlinən xəstəlikdir, qadınlara nisbətən Həmçinin ə, bunlar ə, sadə və Yəni mür... altdə yatan xəstəlikdən dolayı mı yaranıb, yoxsa birincilimi yaranıb, onu aydınlaşdırmaq lazımdır, amma şikayət olaraq özünü necə bürzə verir? Şikayət olaraq ə, bəzən bəzi xəstələr qeyd edir ki, 90% xəstələrdə birinci ilik olaraq anoreanal bölgədə Hı -hı. anal kanalımız, anusumuz saat sfer sferblatına bənzəyir. Yəni saat sferblatının ya sağ tərəflə, ya sol tərəfində, Hı -hı. ya yuxarı, ya aşağı bölgələrdə irinli şişkinlik olur. Bəz, bəzən olur ki, dəri səthində o şişkinliyi görmək olmaz. Bunlar daha mürəkkəb formalar, gedişatlı, daha mürəkkəb formaya çevrilən fistullar olur. Bu fistul şişkinliyin əmələ gəlməsi, 3-4 gün ərzində defekasiya baxımında çətinlik çəkirlər, temperaturun yüksəlməsi ilə həkimə müraciət edirlər. Kəskin parapraktit diaqnozu qoyulduqdan sonra, cərrahi drenaj düzgün aparıldıqdan sonra Fistul xəstəliyi isə paradektal fistul, Hı -hı. yəni xroniki parapraktit deyəkəm. Yəni, xroniki parapraktit isə iki fistulun parapraktin drenajı ilə 2-3 ay sonra formalaşan kanal olur. Hmm. Bu bəzən adətən düz xəttli bir yollu püstul olur, ancaq mürəkkəb formalarda çox şaxəli, nal şəkilli proyektla püstullara da rast gəlmək olar. Yəni bu özü ayrıca bir xəstəlik kimi də mövcuddur və xəstəliyin ağrılışması olaraqdır. Yəni, düz, düz Hansı mür? xəstəlikdən söhbət gedir burada? Yəni nədən sonra ikincili yaranır? İkincili yaranır iltihab bağırsaq xəstəliklərindən sonra. Məsələn, iltihab bağırsaq xəstəliklərindən ən çox ə, əvvəllər məsəl üçün üzr istəmirəm Mən tələbə olar ikən bu Hı -hı. xəstəlikləri nadir olardı görərdik bu xəstəliklər Hı -hı. var. Kron xəstəliyini deyirəm, qeyrispesifik oral kolit. Yəni praktikada 10 müraciət edən xəstələrdən 1-2-sini də təsadüf etmək olardı. İndi son zamanlar iltihabi bağırsaq xəstəliklər geniş üsət almış bir xəstəliklər sıxına daxil olur. Bunlara kron xəstəliyi və qeyrispesifik oral kolit. Kron xəstəliyi adətən yoğun bağırsağın ən ə, terminal hissəsini, yəni terminal ileum dediyimiz yogun bağırsaq nazir bağırsaq keçən hissəsinin zədələn, zədələnməsi deyil. Kron xəstəliyi bəzi hallarda, yəni sırf terminal iliyik şəklində göstərə bilər. Hı -hı. Ancaq düz bağırsaq zədələnməsi formalarında çox mürəkkəb, ağır formalı, ağır qeydişli parovental fistullara da rast gəlmək olur. Hı -hı. Yəni onun ağırlaşması kimi ortaya çıxa bilər. Qeyri-spesifik xoralı kolit kimi də eyni, eynəni, yəni o iltahi bağırsaq xəstəyinin ağırlaşması kimi də bəzən isə ə, axıntının ə, yəni ım, laborator göstəricilərdə götürülmüş axıntı müalicəyə təbi olmayan proyektal fistulardan danışıram. Təbi olmadığıda axıntıdan götürülmüş laborator müalicə analizlər nəticəsində bunun vərəm xəstəliyinə bağlı ola olması aşkarlanır. Ə, sonra qits xəstə, xəstəliyinə bağlı olan bir proyektal fistul forması aşkarlana bilər, sifilisə bağlı olan Və bir də xəstələr anamnezində əgər şişə görə, şiş xəstəliyinə görə müalicə alıq varsa radiokimioterapiya, bunlardan sonra da müşahidə etmək olur. Deyək ki, e, görüntü olaraq belə təsvir etdikdə, bağırsaqdan açılan bir perianal fistul, açılan bir kanal düşünək. Bəli. O kanalın içində e, iltihabın olması varlığı, e, iltihabın xaric olunması perianal fistuldan. Bununamı yoxsa ağrı iləmi bağlı? Mürəkkəblər əsasən nə ilə bağlı olur sizə? Demə, pararektal fistul bu kanalın bir iç ağzı var, bir mm -hmm. ə, xarici ağzı, yəni içdəlik, xarici dəri. İçdəlik mm -hmm. i̇ç adətən ə, düz bağırsaqda dişli xəttdən distala, yəni normalda bağırsağımızda dişli xətt var. O dişli xəttdən distala doğru o yerləşir. Amma proksimala doğru yerləşdikdə bu daha mürəkkəb formadır. İctihad adətən xəstələr müraciət edərkən şikayətləri dəridə irinli irinli ifrazatlı gələn bir dəliyin olması. Ola bilər bu dəlik bir olmasın, bir neçədən olsun. Qaşıntıdan da şikayət edirlər və bir də xəstə qeyd edir ki, məsəl üçün məndə olmuşdu bu anorektal bölgədə şişkinlik olmuşdu. Getmişdim hansısa bir xəstəxanada. Bunu bir cərrah dilinaj etmişdi. Ondan sonra sağalma qeyd elədim özümdə. Həkim mənə demişdi mənə müraciət edərsən. Amma mən getmədim. Yəni düşündüm ki, sağalmışam və bu xəstələr deyir ki, 1-6 aymı, elə xəstələr o 3 aydan sonra, eləsə olur 1 ildən sonra təkrari artan şişkinliyin və yenidən o şişkinliyin öz-başına drenaj olunma, yəni öz-başına boşalmasına, şişkinlikəm elə gəldikdən öz-başına boşalıb deyil, deyən gəlir doktora. Yəni həkimə üzr istəyirəm. Həkimə müraciət edirlər. Yəni əsas irinli frazatın gəlməsidir. Ağrı ah, da ola bilər defekasiya zamanı. Ə, siz şo söylədiniz ki, daha evvəllər bağırsaqlardakı iltihab xəstəliklərlə bağlı çox az ə indiki qədər indi ilə müqayisədə əlbəttə az patologiyalar rast gəlinirdi. Bilmirəm müraciətlər mi az olurdu yoxsa xəstəliklərin sayı mı az idi? Əgər belə isə xəstəliklərin daha çox rast gəldiyini düşünsək indi nəyə bağlıdır? Etiologiyası nədir? Niyə bağırsaqlarda iltihab və xəstəlik? Məsələn, kron xəstəliyi çox ciddi bir xəstəlikdir. Bu o demək olar ki, həzm traktının xəstəliyidir. Söylədiyimiz lokal olsa da ən azından bir indi biz az sonra danışacağıq fəsatları olan bir xəstəlikdir. Hı -hı. Kron xəstəliyinin yəni özü çox geniş yəni, iltihab bağırsaq bir... iltihab bağırsaq bağırsa xəstəlikləri çox nəyə bağlı olur? İltihab bağırsaq xəstəlikləri etiologiyası, ümumilikdə kron xəstəliyinin etiologiyası tam məlum deyil iltaba gatesvis for alkalitdə. Amma bu autoimmun xəstəlik kimi də düşünülür. Yəni səbəbində Yəni indiki zamanda onu tətikləyən nə var? Tətikləyən səbəblərdən etioloji faktorlardan da, yəni ki, xarici müdaminləri dura bilər. Qida tərzinin pozulması. Bəli, yəni. qida qida çünki indiki gənclər, onu da vurğulayım ki, bu xəstəlik yaş ə, səviyyəsi də cavanlaşır artıq, demək Hı -hı. olar ki, qida e, həyat tərzini düzgün aparmayanlar, qida tərkibinə fikir verməyənlər, qızartılı, ədviyatlı yeməklərdən daha çox istifadə edənlər, lifli qidalara üstünlük verməyənlərdə bu xəstəlik onlarda daha çoxdur. Bir də genetik faktor da çox rol oynayır. Yəni ailədə də ola bilər. Bəzən olur ki, xəstələrdə məsələn gün ərzində digər yeməklə müşahidə olunur, 3-4 dəfə difekasiya xəttinin olduğunu qeyd eləyir, amma düşünür ki, bu onun e, belə formalaşıb, bu, bunun yapsıdır deyir ki Hı -hı. mən yəni ki özümü tanıyandan beləyəm deyir. Hı -hı. Bu həkimə müraciət etməyə də fikir e, qərar verməmişəm. Yəni də qida tərkimə fikir verəndə normallaşıram. Hı -hı. Qida tərkimə fikir vermədin e, ancaq e, şey bağırsaq fəaliyyəti pozulur. Onu da qeyd etdim ki Rəsim müəmmim əksər proyektal fistul xəstəyini müraciət etmiş xəstələrdə bəzən təsadüfi hallarda terminal ileyt, yəni kron xəstəliyinin zədələnməsi aşkarlanır. Yəni bu diagnostikasını aparılmasında, yəni fistul olaraq müraciət Hı -hı. edirsə, ilk növbədə diagnostikasının effektivən yaxşı rol oynayır endolokdal ultrasəs müayinə. Bir də mürəkkəb fistullarda isə çanaq MRT-si daha informativ olur. Amma qızıl qayda olaraq bütün proktoloji xəstəliklərin diferensial diaqnostikasını aparmaq üçün kolonoskopi müayinəsindən həkimə və mütləq istifadə etmək lazımdır. Yəni kolonoskopi müayinəsi aparılmadan heç bir cərahın xəstəyə əl vurmasını tövsiyə etməzdim. Çünki altında yata bilən yoloğun bağırsağın digər xəstəlikləri ola bilər. Bu arada hər kəs dayanmadan sual verir bizə ki, bu 8 martla bağlı olan kampaniyanı səsləndirin. Səsləndirib e, yeri gəlmişkən elə deyəcəm burdan. 8 mart qad beyinəxah qadınlar günü münasibəti ilə məsələ e, Pervane xanımın təşəbbüsüdür, onun icrası ilə Da Vinci hospitalda, mən onu söyləyirəm, bu mütləq ordadır, ora müraciət etmək lazımdır. 10 mart tarixinə qədər əziz xanımlar, bir sıra əməliyyatlara, çanaq-çanaq tipi orqanların əməliyyatlarına, proktoloji əməliyyatlardan söhbət gedir burada, ginekoloji bəzi orqanlarda müəyyən əməliyyatlar var, onları buradan saymayacağam. 20% endirim var. Əməliyyatlara 20% endirim var. Bu e, kifayət qədər ciddi bir endirimlər. Bunun üçün 10 mart tarixinə qədər Davinqi hospitala müraciət edin. Məsələ pərvane xanım studiyamızda da görürsünüz. Bu arada mövzumuz perianal fistullardır. Perianal fistulların fəsaddlarından danışacağıq. Baxmayaraq onun özü də bir fəsaddır, ikincili yarana bilər dedik. Daha hansı oyunları aça bilər insanın başına, bax belə deyəcəm hansı fəsatları var və ayrıca müalicəsindən də bəhs edəcək amma sujetimiz var. Gəlin izləyək. Bəli, Pərvane xanımla söhbətimizi davam etdiririk və perianal fisullardan biz danışdıq. Dedik ki, mütləq şəkildə müraciət etməlisiniz. Vaxtında özləyə bilməsidir ki, mən inanıram ki, kimdəsə perianal fisul olsun və ə, müraciət etməsin. Çünki bunun varlığı belə insanın qorxudur, diskomfort hissidir, problemdir. Yəni bir ağırlaşmadır, amma fəsaddları da var, deyilmi? Dedik ki, fəsaddlarından da danışacağıq. Nədir fəsad əsətləri rəsməv ondan ibarətdir ki, demək ə, ilkin olaraq, yəni bayaq da qeyd etdim ki, para para kəskin dövrdən sonra həkimə müraciət etməyən xəstələrdə çoxsaylı fistul yollarının əmələ gəlməsi, bu xəstəyənin ağırlaşması kimi qeyd etmək olar. Bəzən nal şəklə alır. Yəni yenə qeyd etdim ki, anal kanal sfer bulat saat sfer bulat formasında sağ tərəfdə əmələ gəlirsə, bu infeksiyadır. Özünü di dəraltı səviyyədə yer taparaq digər tərəflərdən çıxa bilər. Ə, süzənək şəkilli fistulların əmələ gəlməsini hmm. müşahidə etmək olar bu xəstədə. Bəli, bir neçə ədəd fistul dəliyin olması. Adətən fistulun daxili dəlik 1 olur. Bağırsağa açılan dəlik 1 olur, ancaq şəxsi praktikamızda da, müəllimlərimizdən də gördüyümüz, yəni 1, 2, 2 ədədə aid də düz başarsanız edilməsin görmüşük daxili dəliyin olması ən qorxulu fəsadlarından biri anal sfinkter çatışmazlığıdır. Yəni normalda kontinensiya dediyimiz özümüzü saxlama funksiyamız var ki, qazın və nəcisin idarə olunmasına mm -hmm. deyilir. Ağırlaşmış özünə çox saylı fistul yolları tapmış xəstələrdə bəzi xəstələrdə hamısında olmaya bilər, amma bəzi xəstələr müraciət etdikdə bunlarda artıq 1-ci, 2-ci dərəcəli anal sfinkter çatışmazlığı qeyd edilir. Xəstə deyir ki, bəzən qazımı saxlaya bilmirəm, birdən ishala doğru, yəni duru nəcisim olduqda nəcisimdə tuta bilmirəm. Bu artıq xronikləşmiş, yəni uzun illər davam edən bir prosesdən olduqda söhbət gedir. Ən qorxulu fəsadı sfinkter çatışmazlığıdır. Hə. Cerrah kimi əlbəttə bunun müalicəsi haqqında fikirləri çox əhəmilidir. E, i̇stəyərdim bunu belə qiymətləndirək. Müalicəsi nədən ibarətdir və təkrarlama ehtimalı varmı? Bəli, residivləşmə. Demə, pararektal fistullar günümüzə qədər 100-dən artıq cərrahi müalicə üsulu var. Ümumiyyətlə yenə qeyd etdim. Sadə fistullar var, mürəkkəb fistullar var. Sadə fistullardır. Fistal, yəni kanala yaxın, anus Hı -hı. kanalına yaxın, kan anal kanala yaxın olan fistullardır. Bunlar dəri altı ya da intersfinkterik səviyyədə olur. Bunların cərrahi müalicəsi olduqca asandır. Həm xəstə üçün, həm cərrah üçün. Üzr istəyirəm, yəni xarici bir, bir lay open, yəni üzərini aç, fistulotomia edilir. Fistulun üzəri açıldı. Xəstə də rahat sağalmağa meyllidir sağal, rahatsızlığı sağalır. Yəni 3-4 həftə ərzində xəstə tamamilə sağalır. sağalır. Amma mürəkkəb fistullar var ki, bunlar düz bağırsağın proksimalına doğru yerləşən fistullardır. Bunlara yuxarı transmiktor fistullar ekstrosintır və supralevator formalara aiddir ki, bunların müalicəsi həm cərrah üçün bir əzaddır, həm xəstənin sağalma müddəti uzun müddətli olur. Belə xəstələr elə olur ki, 2-3 dəfə cərrahi müalicəyə müraciət edilir. Cərrah mür əməliyyata məruz qalırlar. Hı -hı. Yəni əgər fistul forması mürəkkəbdirsə, burada radikallığa qaçmağa ehtiyac yoxdur. Çünki radikal cərrahi əməliyyatdan sonra ə, düz düzstəm, yəni düz bağırsaq nəcislə daimi defekasiya axdı ifraz olunur, nəcisdir, yaraya düşdü, infeksiyalaşdı yəni gətirir xəstəni ana smikter çatışmazlığı, yəni cərrahi müalicədən sonra da bağırlaşmanı qeyd etmək olar. Xəstəni əliliyə qədər gətirib çıxardan bir cərrahi müalicə edən qaçınmaq lazımdır. Yəni mürəkkəb paralektal fistulların cərrahi müalicəsində az invaziv cərrahi müalicələrə üstünlük vermək lazımdır. Günümüzdə də onların sayı çoxdur. Yəni sadalaya istəsəz sadalaya bilər bəzi onların adlarını. Hı -hı. Yəni mürəkkəb paralektal fistul xəstə gəldi, bizə müraciət edib, bunda mürəkkəb paralektal fistul cərclərinizi qoyduqsa, öncədən bütün yəni dünya standartlarında da qaydlaynlarda da belədir ki, drenə edici kövşək setonlar taxılır hər xəstəyə. Hı -hı. Seton elastiki bint elastik bir parçadır. Onu xəstənin fizioloji yoluna yerdikdən sonra xəstəyə təlimat verilir. Sən bunu gün üst gündə 2-3 günə 2-3 dəfə tərfdə ə üzr istədim belə bənzətmə olacaq. Qulağa uşaq vaxtı bizim qulaqlarımızı sırqa ilə deşirdilər, ip salardılar, Hı -hı, onu bəli. oynadırdıq, sağalırdı. Hə. Fistul yolu iltihabdan təmizləndi. İrinlik frazaton gəlməsi azaldı. Artıq biz xəstəyə uyğun, cərrahın da öz seçiminə uyğun Hı -hı. olaraq azinfasivradi müalicə metodları var ki, fistul yolunun bağlanması, ləğv olunması. Hı -hı. Bunlara ana fistuloplaq deyə bilərəm. Ana fistuloplaq biologik həxtir. Bu ə, Alman istehsalı olan bir məhsuldur. Donuzun selik nazik parsanın selik qışasından hazırlanan biomaterialdır. Konusvari formada olur. Fistul yolu yeridildikdən sonra daxili dəlikdən o konusun baş hissəsi selik qışa ilə bərabər qapatılır, tikilir. Xarici dəlik bəzi cərrahlar açıq da buraxa bilər, yəni drenaj məqsədi ilə. Açık da bura, bəzən isə birincilik qapatmaq olar. Yəni sfinkter əzələ kompleksinə dəymədən fistul yolunun biologik xüsusundan qapadılması. Sonra ən son texnologiyalardan filaq haqqında məlumat vermək istərdim. Bu fistul yolunun lazer ablasiyasıdır. Yenə də drenaj edici setunsa qoyulur 8 həftəyə qədər. Bəzən ə, biraz da artıq saxlanıla bilər. Xəstəyə individual yanaşmaq lazımdır. Kevşək seton iltihab kəsildi, xəstənin şikayətləri azaldı. Kevşək seton ləğv olunduqdan sonra daxili dəlik ə, tikişləri alıb bağlandıqdan sonra fistul yolunun ə, lazer ablasiyası aparılır. Bu da az invaziv cərrahi maddətlərindən biridir. Sonra vaft var. Vaft nədir? Video kamera köməyi ilə, yəni fistul yolunu özün görməklə laparoskopik əməliyyatlar kimi. Fistul yoluna nəzarət etməklə, fistul yolu yenə daxili dəlik səviyyəsində bağlandıqdan sonra yenə yəni, eyni qayda ilə ancaq video görüntü vasitəsilə lazer üsulu ilə fistul yolu ləğv olunur. Fibrin yapışqanlar 2004-2006-cı illərdən daha çox istifadə olunurdu. İlkin olaraq ə, daha yüksək nəticələr versə də uzunmüddətli oranda bizə aparılmış çalışmalarda ə, onların residiv, təkrarlama ehtimalı daha çox yüksək oldu. Hı -hı. Yəni günümüzdə ə, yenə də qeyd edirəm, 100-ə qədər fistul cərrahiyyəsində müalicə metodu olmasına baxmayaraq, yəni mən hələ bir ikisinin adını çəkdim. Olmasına baxmayaraq, ə, heç biri ə, mükəmməl deyil. Hər birinin özünə görə qüsuru var, hər birinin özünə görə üstünlüyü var. Bu da yenə cərrahın öz seçimi ilə asılıdır. Hı -hı. Bu arada bizə ə, anal çatlarla bağlı və baba sil daxili baba sillə bağlı suallar gəlibdir. Ə, əfsuslar olsun ki, zamanımız yeterli deyil onları cavablandırmaq üçün. Bunlar hər biri ayrı-ayrı mövzulardır. Ümid edirəm növbəti proqramımızda biz bunlardan da bəhs edəcəyik, amma müraciət edə bilərsiniz. Bax əlaqə nömrələrini təqdim etdim. Budur. Ə, sosial şəbəkə istifadəçiləri. Bax, Instagram ünvanı var. Pərvane xanımın müraciət edin. Ə, bütün suallarınızı yönləndirə bilərsiniz. Eləcə də dəyərli xanımlar, ə, 10 mart tarixinə qədər Da Vinci hospitallara müraciət edin. Çünki sizlər üçün, özəlliklə sizlərə aid olan bəzi əməliyyatlarda 20% endirim var. Ətraflı məlumatı siz əlaqə nömrələrinə zəng edərək əldə edə bilərsiniz. Zamanımız qaldı mı? 30 saniyə zamanımız qaldı. Əfəssuslar olsun ki, hə. ə, mən sizə ancaq təşəkkür edəcəm. Minnətdaram. Sağ olun, siz sağ. Olun. Doğrudan çox şey demədim amma yiyib yox gəlmə verişdirdi. Bu qədər mövzu genişdir ki, hə. məhdud zaman çərçivəsində sığdırmaq əlbəttə çox çətindir burda. Siz sağ olun. Sizin dəstəyiniz, mənəvi dəstəyinizlə keçirdim. Təşəkkür edirəm. Minnətdaram. İşləriniz avan olsun. Uğurlarınızın davamlı olması arzu çox edirəm və əlbəttə bu D vitaminə Depovit D3 eee qismində təqdim olunur sizə buyurun. Bütün həmkarlarımıza bu arada təqdim edirik. E, Söylemək dəyərəm ki, studiyamızın qonağı bir daha xatırladacam. Cəlaləx Kolopraktolog Pervanə Xanım Aidınova idi. Biz Pervanə xanımla burada e, çox insanı e, Eyni zamanda yəqin ki siz də razılaşarsınız, sadəcə tibbi bir problem deyil, bu psixoloji bir problemdir də. Çünki insana ola bilməz ki, narahat etməsin, prorektal e, fistul olsun, yəni anal dəlik ətrafında bir dəlik də olsun və insanı bu narahat etməsi bu mümkün olmayan bir məsələdir. Söhbət ondan gedir ki, həm psixolojidirsə, deməli eyni zamanda sosial bir problemdir. Vaxtında müraciət etmək çox əhəmilidir. Əsas odur ki, hər kəsin evində, qolunda bir saat var. Saatınızın o əqrəflərinə, saniyələrinə baxın. Hər biri hər birimizin ömründən gedir. Bunu unutmaq lazım deyil və zamanı anında yaşamaq lazımdır. Sabahki anonsumuzu izləyin və ona gəlin, birlikdə hazırlaşaq. Hələlik. MÜZİK